Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizin Elçin Əlimzadə və verilişimizin bugünkü qonağı Sahib Kərimlidir. Sahib bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Sahib bəy, xoş gəlmişsiniz. Salam, əleyk. Sahib bəy, elə dünən bir məlumat eşitdim ki, KXCP-yə üzv olmuşsunuz və artıq orada fəaliyyət göstərəcəksiniz. Müstəqil siyasətçi kimi bu qərarı almağınızın zərurəti nədən irəli gəldi? İlk öncə onu deyim ki, mən cəbhəçiyəm. Bəli. 16 yaşından cəbhəçiyəm və Azərbaycan Xalq Cəbhəsi Partiyasındakı baş verən prosesləri xatırlayırsınız yəqin ki və qeyri-qanun olaraq partiyadan çıxarıldığım elan olunmuşdu. Əslində, yenə mən bəyanat vermişdim ki, oradakı proses davam eləyəcək, amma gəldiyimiz yeni şərtlər, situasiya göstərdi ki, orada artıq hər hansı bir mühit yoxdur bu mübarizəni təmin eləmək üçün. O mənada mən cəbhəçiliyimi rəsmi statusunu da həm də saxlamaq üçün heç bir fərq olmayan Klassik Xalq Cəbhəsi Partiyasına üzv yazıldım. Əslində, suallarım başqa idi, amma bu xəbəri eşitdikdən sonra dedim elə sualları dəyişim və başqa mövzuları topuna. Elə gündəmdir, bunlar da gündəmdir. Başlayaq son günlərin ən çox danışılan Siyavuş Novruzovun bəyanatları, çıxışları və belə deyim, keçmiş nazirlərə şantaj xarakterli bəyanatlar verməsinə. Sizcə bu nədən irəli gəldi? Hakimiyyət daxili savaşdımı, klanlar arası savaşdımı bu? Nə baş verirdi? İlk öncə oradan başlayayım ki, bu sualı da təbii ki, o izahımın içində söyləyəcəm. Ölkə, ümumiyyətlə, dünya siyasəti yeni bir mərhələyə gəlib. Artıq dünyada insanların geopolitik şərtlər insanlara yeni standartları mənimsəməyi tələb edir. Yəni, bircə yaşayışın rahatlığı üçün yeni standartlar mənimsəməlidir. Daha üst səviyyəli idarə etmə, üstə gələcək rəqəmsal nəsil deyən nəsil gəldiyi üçün. Azərbaycan hakimiyyəti, Azərbaycandakı sistem təbii ki, köhnənin də köhnəsi olan standartlardandır. O yüzden bu sistem qlobal şərtlər, geopolitik şərtlər bu sistemin dəyişikliyini zəruri edir. Üstə gəl, hakimiyyət daxilində cəmiyyətdə gezən şayələrdən məlum olur ki, hansısa hakimiyyət dəyişikliyinə, yəni prezidentin konkret olaraq digər başqa bir şəxslə əvəzlənməsi məsələsi də ictimai müzakirələrdə var. Qlobal geosiyasi proseslər də ortadadır, regionda baş verən. Əhalidəki narazılıqlar da ortadadır. Ölkənin əhalisinin gəlirlərinin aşağı düşməsi, sosial narazılıqlar da ortadadır. İnternetin, sosial şəbəkələrin yeni ortaya çıxartdığı şərtlər də ortadadır. Bu mənada təbii ki, hakimiyyətin daxilində ciddi ziddiyyətlər var. Mən bunu ümumiləşdirib, konkret olaraq detallara getmədən, cəmiyyətin hər kəsin anlayacağı və hər kəsin içərisində gedən müzakirə tezisləri ilə burada fikirlərimi davam etdirmək istəyirəm. İlk olaraq belə bir fikir var ki, biz cəmiyyətlə açıq danışmalıyıq. Belə bir fikir var ki, cəmiyyətdə də bu müzakirə olunur ki, hakimiyyət daxilində Mehriban Əliyevanın ətrafında şərti olaraq, təbii ki, burada ad deyimi şərtidir, Bakı və Şirvan klanı deyə bir klan və klassik komanda olan Naxçıvan və Qərbi Azərbaycan elektoratından ibarət bir komanda siyasi hakimiyyət uğrunda sanki bir çəkişmə var. Bunun müxtəlif cəmiyyətin digər spektrinə yansıması var, onun nəticələri var və ortada gedən müzakirələr var. Məsələn, bir-birlərini deyək ki, gözdən salma kampaniyaları var. Məsələn, elə bu yaxınlarda Azər Enerjinin prezidenti, bilirsiniz ki, Bakının Zirə kəndindəndir və cəmiyyətdə ictimai müzakirələrdə o daha çox həm də Mehriban xanımın Bakı kəndlərindən deputat olması, digər məsələlər, ora olan müəyyən stavkalar. Belə bir fikir yayılırdı ki, Balababa Rzayev
daha çox Mehriban xanımın ətrafındakı komandanın nümayəndəsidir və birdən-birə ölkənin müxalifətinə belə bir məlumat sızdırıldı ki, bu kadr özünü hansısa deyək ki, təsirlərdən, yan təsirlərdən qorumaq üçün o cadu ilə və s. əməllərlə məşğuldur. Bu artıq komandalar daxili bir-birlərini gözdən salma, bir-birlərinin kadrlarını vurma, əngəlləmə və s. bir proses başlayıbdır. Proses daha əvvəldən başlayıb. Bilirsiniz ki, biz mənim üçün Azərbaycanın hər bir rayonu, hər bir Azərbaycan vətəndaşı etnik milliliyindən, etnikliyindən və s. fərqli etnik olmasından, dinindən, təriqətindən, rayonundan, bölgəsindən, kəndindən asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı bu ölkənin, bu millətin dəyəridir və mənim üçün əzizdir. Amma cəmiyyətdə çox səhv olaraq, yanlış olaraq və biz ziyalıların, siyasətçilərin və s. borcudur ki, bunu silib məhz Azərbaycan ideologiyasını ortaya əsas istiqamət eləyərək cəmiyyəti irəli aparmaq bizim bir nömrəli görevlərimizdən biridir. Amma biz cəmiyyətdə gedən müzakirələri də bunu aradan qaldırmaq üçün buna mani olan faktorları. Biz bunu açıq deməliyik. Cəmiyyətdə belə bir fikir var ki, hətta ucqar bir rayonun bir dağ kəndində belə bir kadrı, bir bələdiyyə sədri qoyanda deyirlər ki, bunun nəsə, məsələn, son 10 ilin çox mod bir söhbəti idi ki, deyirlər ki, onun bir tərəfi ya Qərb Azərbaycana bağlıdır, ya da Naxçıvana bağlıdır. Cəmiyyətdə belə bir aura yaratmışlar, əslində mənim tanıdığım o qədər maddi çətinliklərlə əziyyət çəkən Naxçıvanlı, Qərb Azərbaycanlı insanlar var, qohumlarım da var içində və s. Demək istədiyim odur ki, cəmiyyətdə belə bir fikir formalaşmışdır. Və buna alternativ olaraq çox səhv bir taktikada seçildiyi mən müşahidələr apardım. Məsələn, Mütəllibovun yenidən, deyək ki, rehabilitasiya olunaraq topluma gətirilməsi prosesində Mehriban Əliyevanın təşəbbüsləri olduğu söylənilir. Bundan başqa, Heydər Əliyevin aşağıladığı, təhqir elədiyi Hacı Əbdülün yenidən, deyək ki, özdə Naxçıvanda aşağılayıb təhqir elədiyi Hacı Əbdülün yenidən rehabilitasiyası prosesi və bu münasibətlər sisteminin qurulması da qarşı tərəfə impulsiv olaraq bir reaksiya, onlardan da bu cəmiyyətə çox neqativ təsir elədi, təbii ki, bu proseslər bütövlükdə. Əslində elə olmalı deyil. Mən buradan Siyavuş Novruzovun bu dediklərinə qısa deyinmək istəyirəm bu məsələdə. Əslində, yetkin siyasətdə bu çox dilettant səviyyədə bir açıqlamadır. Ona görə ki, əgər bir hakim partiyanın millət vəkili durub nazirləri şantaj edirsə ki, siz milyardlara yığmısınız, bu bəyanatdan sonra hətta medianın belə bir iddiası olsa belə kimlərəsə cinayət açılmalıdır. Amma Yenilmizən partiyasının əsas sözçülərindən birinin dilindən bu cür ifadənin səslənməsi, yəni burada artıq çox dilettant bir yanaşmadır, cəmiyyətin rəyi nəzərə alınmır. Özür dəsiyyə də stolunun üstündədir deyir, faktlarla danışır. Bəli, bu artıq cəmiyyətin buna aydındır, reaksiyası yetkin deyil, bizim cəmiyyət hələ o mənada oturuşmayıbdır. Amma bu özü hakim komandanın içindəki çaşqınlıqdan xəbər verir. Sanki hər kəs fərqli bir mühitdə savaşır, fərqli idman növündə savaşır və onun da qaydalarını yaxşı bilmir. Və burada təbii ki, olaraq biz bir geopolitik məsələlərə də toxunmaya bilməliyik. Ümumiyyətlə, Azərbaycana bilirsiniz ki, yerləşdiyimiz coğrafi məkan həm Rusiya ilə İranın sərhədində olmamız, həm qərbin genişlənmə layihələrinin deyək ki, əsas ana xəttində, ana yolunda yerləşməyimiz, həm enerji resursları məsələsi, həm təhlükəsizlik məsələləri, həm gələcəkdə prioritet, deyək ki, Çinlə olacaq iqtisadi savaşın da bir mərkəzində olmamız ölkəmizdə bütün geopolitik maraqları cəlb edir. Bu aydındır. Və bu geopolitik maraqlar da hakimiyyətin daxilində olan müxtəlif şəxslər vasitəsilə həyata keçirilir. Şərt olaraq Azərbaycanda ümumiyyətlə, Şərqi Avropada son vaxtlar belə bir proses trend olaraq gedir. Qərblə Rusiya hakimiyyətlər uğrunda əvvəlki tək savaşmırlar. Yəni, o
narıncı inqilablar və s. dönəmlərindəki olduğu kimi artıq bir savaş yoxdur, sanki bir anlaşma mühiti var. Bəli. Sanki hakimiyyətləri bölmə bir yoluna getmə var. Birində baş nazir və hökumət daha çox qərbdən asılı və s. birində deyək ki, prezident və s. Bəzilərində biznes məsələlərinin bir hissəsi deyək ki, ağırlıqlı olaraq Rusiya, bir hissəsində qərbə və s. Bunlar təbii ki, yaxından qlobal prosesləri müşahidə edəndə ortada görünən reallıqlardır. Və burada əsas da mən hesab edirəm ki, qlobal bu şərtləri formalaşdıran əsas amil, əsas rəqib Çinə qarşı sanki Rusiya ilə Qərbin bir centilmen sazişi də buna deyə bilərik. Və bundan başqa da Rusiya xarici siyasəti artıq yeni bacarıqlar əldə edib. Məsələn, Rusiya, deyək ki, əvvəllər qəblə Rusiya hakimiyyətlər uğrunda bir mənalı geopolitik savaş aparırdılar. İndi o savaşları səngidiblər, həm bölüblər, həm də, məsələn, Rusiya bilir ki, istənilən bu yetkin siyasi şuura malik olmayan Şərq Avropa və s. deyək ki, bu postsovet məkanında istənilən oliqarxı sabah cəmiyyətə qəhrəman kimi təqdim eləyib, onu o ölkədə prezident seçdirmək olar. Yəni, məsələn, özümüz etiraf eləyək ki, məsələn, bizim toplum olaraq belə bir qəhrəmanı haradasa axtarmağımız, xüsusən də onun imkanı, varı dövləti varsa, buna bir meyilli cəmiyyətimiz var. Bizdə bu mexanizm daha rahat işləyir və bunun müxtəlif eksperimentlərini də aparırlar açığı bunu göstərmək üçün. Yəni, o mənada demək istəyirəm ki, artıq Rusiyanın özünə də avtoritar liderlər sərf eləmir. Onlara daha çox yarım demokratiya sistemləri daha çox uğur gətirir, çünki orada manevr imkanları daha geniş olur. Bu mənada Azərbaycan hakimiyyətinin daxilində də bu qarşı durmaları var və şərt olaraq həm də məsələyə belə baxılır ki, daha çox Mehriban Əliyevə və ətrafı, deyək ki, neft şirkəti, SOKAR və s. buranın idarə etməsi daha çox qəb təsisatları kimi, qəb təsisatları ilə əməkdaşlıq içində olan strukturlar kimi nəzərdə tutulur. Fərqli hüquq mühafizə və digər sahələr üzrə daha çox Rusiya ağırlıqlı siyasi təzik hiss olunur o idarə etmədə. Amma bütün hallarda bizim konkret, mən bilirəm ki, sualımızın növbət hissəsi o, daha geniş bu məsələyə toxunacam. Azərbaycan müxalifətinin rolu və siyasətlərlə bağlı. Ona görə siz növbəti sualı səsləndirirsiniz. Eldar İbrahimovla. Eldar İbrahimovla bəli, bayaq danışdıq sizlə. Eldar İbrahimovun açıqlaması, belə deyim, özünü keçmişdə müxalifət adlandıran şəxsləri qıcıqlandırdı və ilk olaraq ortaya atılan Araz Əlizadə oldu. Və bununla sinxron olaraq Əli Həsənov bunun hakimiyyətin mövqeyi olmadığını dilə gətirdi. Ümumiyyətlə, belə deyim, bu da bir növ, qarşı durmanın bir növüdür ki, bir partiyadan olan iki nəfər bir-birinə əks-zidd olan fikirlər irəli sürür. Eldar bəyin, bəs İbrahimovun bu açıqlamanı verməyə sizə nə vadar etdi? Ümumiyyətlə, çünki üzr istəyirəm, Eldar İbrahimovu hətta müxalifət də çox nüfuzlu bir siyasətçi sayır və sözünün, kəlməsinin nüfuzundan, çəkisindən danışırlar. Deməli, bayaq mən dedim, bu komandalar arası savaş məsələsi var. Məsələn, bu qarşı komanda şərti olaraq, o komandanın prezidentliyə namizədi aşağı-yuxarı elan olunur və ortadadır demək olar. Amma qarşı tərəfin konkret olaraq prezidentliyə namizəd kimi cəmiyyətə göstərə biləcək, belə bir potensiala malik olacaq namizədləri yoxdur. Görüntü odur ki, qarşı tərəf daha çox maksimum mövqeylər əldə eləyib, daha simvolik bir qarşı tərəfin prezidentliyi ilə razılaşma bir görüntüsü də ortada var və buna hesablanmış müxtəlif alt təsirlərlə Eldar İbrahimov kimi sözçülər, və ya Fəzail Ağamalı kimi partiya sədirləri belə bir dəyirmi masalalar təşkil edirlər, müxtəlif təşəbbüslər var, müxalifətin daxilində müxtəlif şəxsləri lazım olanda şişirdirlər. Məsələn, deyək ki, Əli Həsənov 3 gündən bir Əli Kərimli ilə bağlı bir status yazırdı. Amma indi son bu proseslərlə bağlı bir status da yazmayıb. Mən iddia eləmirəm ki, xüsusi olaraq məqsəd yönlü şəkildə Əli Kərimli ilə Əli Həsənov paslaşaraq bir-birini inkişaf elətdir. Ola bilər ki, hakimiyyətin daxilində belə bir düşüncə var ki, Azərbaycandakı protest elektoratı daha idarə oluna bilən,
böyük perspektivə, potensialı çatmayacaq mərkəzdə cəmləyək ki, o idarə olunan olsun. Belə bir niyyətlər ola bilər. Bütün bu niyyətlərdən sözçülər də təbii olaraq İlzar İbrahimov kimi hansısa bəyanatlar səsləndirirlər. Amma bütün hallarda mən biraz özəm səsləti kimi deyim ki, mən bu cəmiyyətin içindəyəm və heç bir problemim də yoxdur. Mən təsərrüfatı da bilirəm, kasıb insanlar necə yaşayır, bu ölkədə hansı problemlər var, idarə etmədə hansı qüsurlar var. Mən bunların hər birini bu cəmiyyətin içində gəzmişəm, görmüşəm və bilirəm. Hakimiyyətin də çox çeşidli insanları ilə, qurumları ilə təmaslarım olur və daim deyəcəyim və heç vaxtda bundan vaz keçməyəcəyim bir düşüncə var. O da ondan ibarətdir ki, biz başa düşürük ki, biz balaca ölkəyik, burada böyük geopolitik maraqlar ola bilər. İnsan təhsilinə, dilinə görə müxtəlif, deyək ki, böyük dövlətlərə qarşı onda hansısa simpatiyalar formalaşa bilər və s. Amma bütün insan fikirləşməlidir ki, bütün bu insanlar, bu insan topluluqları hakimiyyətin içində, cəmiyyətdə, hər yerdə yaxşı insanlar var və onlar düşünməlidir ki, bu vətən üçün normal yaşanılası bir sistem quraq. Ki, bu ölkənin insanı, nə cür ki, bu ölkənin sərvətlərindən çeşidli maraqlar təmin olunur, çeşidli ölkələrin maraqları təmin olunur, elə də Azərbaycan xalqının da öz marağı təmin olunsun və bu Azərbaycan xalqının potensialından, onun mədəni elementlərindən, onun kunasından, turizmdə və s. Azərbaycan xalqı həm bəhrələnsin, o elementləri göstərsin, həm də bu xalq yaşasın. Faktik olaraq Azərbaycanda çox ərbaz idarə etmə var. Çox yaramaz bir idarə etmə var. Mən bir şey deyim, indi bu hakimiyyət sözçüləri danışır. Siz təsəvvür edin ki, bunlar götürdülər bu ölkədə, bilirsiniz ki, qaşqınlara nə qədər mənzillər tikdilər də. O qədər dövlət ağlı işləmir ki, strateji düşünə bilmirlər ki, götürdülər. Məsələn, adamın, məsələn, mən bir yerdə monitoring eləmişim. Tutaq ki, burada 300-400 qaşqın ailəsi var idi, 1000-1500 baş malqara var idi. Həmən qaşqın ailəsini, yaxında ölüş sahəsi var idi və s. Həmən qaşqın ailəsini bütün rayonlarda köçürüblər rayon mərkəzlərinin yaxınlığına. İndi həmən malqara satılıb, adamlar özlərinin məşğuliyyəti ilə ki, maldarlığa meyillidir, bilirsiniz ki, bizim Qarabağ cəmaatının bir hissəsi. Və bu işləm məşğul olub həm iqtisadiyyata fayda vermək əvəzinə, həm özü də inkişaf eləmək əvəzinə adamı zorla gətirirlər rayon mərkəzlərinə, həm oradakı rayon mərkəzində yaşayan əhalinin çörəyinə boğaz ortağı eləyirlər, həm narazılıqları artırır. Kim elədi bunu? Məsələn, Əli deyək ki, Qaçqın Komun rəhbəri, uzun illər rəhbərləymiş Əli Həsənov. Təbii ki, Əli Həsənov hansısa geopolitik maraqlarla, hansısa iradə ilə bu cür önəmli statusda olur və bunun ortaya qoyduğu bacarıq, idarə etmə, qabiliyyət budur. Mən Azərbaycan dövlətini idarə edənlərə üzümü tutaraq deyirəm ki, bütün bu maraqlar ola bilər, amma içinizdə bir milli maraq olmalıdır. Milli sistemə qurmağa xidmət eləməlisiniz. Yaxşı insanlar hakimiyyətin içində var, müxalifətin içində var, cəmiyyətin içində var. Bu potensialı ümumiləşdirib birləşdirmək lazımdır. Bunu millətə xidmət edən sistem qurmağa, ölkəyə xidmət edən sistem qurmağa ümumi gücü birləşdirmək lazımdır. Faydaları orada göstərmək lazımdır. Ola bilər, kiminsə Rusiya ilə tutaq ki, çox yaxın münasibətləri var və Rusiyanın təsiri ilə bu ölkəyə təyin olunmuş naziri oradan çıxarmağa imkanlar yoxdursa, ki o nazir müxtəlif Rusiyanın şəhərlərində otellər tikir və s. Amma gedib danışmaq lazımdır ki, biz Rusiyaya qonşuluq münasibətlərində verə biləcəyimiz faydanı iqtisadi mexanizmlər quraraq da verə bilərik. Amma iqtisadi mexanizmləri qurmaq üçün bu ölkədə normal başı olan adamlara vəzifə vermək lazımdır. Ki, onlar orada bu işi icra eləyə bilsinlər. Amma mövcud agentura şəbəkəsinin, deyək ki, kadrları bu ölkəyə xidmət eləmir. Həm sistem qurmağa bacarıqları, başları çatmır. Həm də milli hisslərlə davranmırlar. Biz demirik, bizim kadrlarımız milli hisslərlə davranıb bu ölkəni, deyək ki, Rusiyaya qarşı qərbin poligonu və ya qərbə qarşı Rusiyanın poligonu eləyəcək. Xeyr, biz istəyirik ki, bizim ölkədə bütün dəyərlər, mədəniyyətlər ortaq anlaşma dilində fəaliyyət göstərsin, siyasət də bu yöndə inkişaf eləsin, amma Azərbaycan xalqı da yaşasın. Çünki bu ölkənin çox böyük potensialı ola-ola, faktiki olaraq Azərbaycan xalqı zülüm çəkir, zillət çəkir, yaşaya bilmir,
normal səhiyyədən fayda götürə bilmir, onkoloji xəstəliklər bürüyübdür, ölkədə standartlar yoxdur, suyun standartı yox, qazın standartı yox. Çünki əhali artıbdır, əhalini belə də tutmaq üçün, daha rahat yaşatdırmaq üçün mütləq standartlar tətbiq eləməlisin. Sən standartları otuzdurmasan yerinə mexanizm olaraq, onda insanlar başlayacaq əziyyət çəkməyə və təbii olaraq ölkədə narazılıqlar baş qaldıracaq. Sabir bəy, elə dəyirmi masaya toxunduz, elə belə deyim, KHCP üzvü olaraq bu dəyirmi masanı necə qiymətləndirdiniz? Yəni, belə deyim, başlığına... Yəni, uyğun olaraq mı keçirildi? Ümumiyyətlə, orada Sərdar Cəlaloğlu ilə Əli Əhmədovun, Nişahinin mübahisəsi baş verdi. KHCP və müsavat ora qatılmadı, dəvət olunsa da. Real və AXCP ümumiyyətlə dəvət olunmadı. Bu, əgər birgə bir yığıncaqdırsa, bir tədbirdirsə, niyə görə burada ayrı seçkilik baş verdi? Deməli, bu məsələ ilə bağlı məsələni iki şərtlə dəyərləndirmək lazımdır. Bir, AXCP daxilində son baş verən prosesə qədər ki, olan mərhələ, ondan sonraki mərhələ. Bundan sonraki mərhələdə artıq Fəzalı bəyin təşkil elədiyi dəyərli masa ilə bağlı bütün müzakirələr özünün əhəmiyyətini itirdi. Niyə itirdi? Çünki bayaq qeyd elədim, Əli Həsənov, Əli Əhmədov durmadan iki gündən bir Əli Kərimlidən hansısa bir status yazırdılar. Amma fikir verirsiniz, son baş verilən prosesdə nə Əli Əhmədov, nə Əli Həsənov, heç bir status yazılırlar. Bu nəyin göstəricisidir? Bu onun göstəricidir ki, bayaq qeyd elədim, deməli, hakimiyyət daxilində belə bir fikir var idi ki, Əli Kərimlinin ətrafına əsas protest elektoratı cəmləşdirməklə müxalifətin digər bir hissəsinə debatlar, görüşlər, televiziyaya buraxılmalar vasitəsilə bir yaşıl işıq yandırmaqla növbəti parlament seçkilərində bir proses həyata keçirmək. Lakin AXCP daxilindəki baş verən bu prosesdən sonra son ictimai rəyin gəldiyi ümumi qənaiyyət ondan ibarət oldu ki, heç də AXCP, konkret Əli Kərimli ölkədə mövcud potensialı öz ətrafında birləşdirərək inqilabi şərtlər formalaşdıracaq partiya bacarıqlarına, siyasətçi bacarıqlarına, lider bacarıqlarına malik deyil. Ümumiyyətlə, elə toxunduz o məsələlərə, gəlmək elə ondan danışaq. AXCP demək olar ki, son iki həftədir gündəmdən düşmür, hər gün, hər hansı bir hadisə ilə bağlı gündəmə gəlir. Fuad Qəhrəmanının ailəsində baş verən hadisələr, feministlərin onun qızına dəstəyi, partiya üzvlərinin Fuad Qəhrəmanının qızını linç etmək cəhdləri, və Zümrüd Yağmurun açıqlamaları. Burada qarma-qarışıq bu həngamənin içində Fuad Qəhrəmanlı istefa verir. Bu, ümumiyyətlə, bu hadisələri necə dəyərləndirirsiniz? İndi mən axırıncı ifadə elədim ki, o bacarıqlar imkan vermədi. Mən əslində, konkret bu sadaladığınız prosesə tam detallarına girmədən onu deyə bilərəm ki, bu mərhələdə AXCP özünün ən haqlı vaxtında ən ədalətsiz mövqe ilə ictimai reputasiyasını itirdi. Bir də altını cızıram. AXCP haqlı ola ola, aparılan, formalaşdıran, onun da səhvindən, həm partiya daxilində yaratdığı sistem ucubatından, həm cəmiyyətə verdiyi impulslar ucubatından formalaşmış şərtlər daxilində ən haqlı ola ola mövqeyində ciddi reputasiyasını itirdi və bayaq sadaladığım kimi o perspektivə ki, inanılırdı, o potensialın olmadığı onun ortaya çıxdı. Nə baş verdi? Əslində, bilirsiniz ki, ölkədə hal-hazırda xüsusən internet şəbəkəsində daha çox ictimai rəyi müəyyənləşdirən liberal, deyək ki, feminist və s. deyək ki, cəryanların nümayəndələridir. Ciddi də deyək ki, şəbəkələşiblər və ciddi də ictimai təsirləri var. Bu olsun. Mən bir siyasətçi kimi təbii ki, bu ideoloji məsələlərə bir baxışımı burada fürsətdən istifadə edib ortaya qoymaq istəyirəm. Bir kərə qloballaşma prosesi təbii olaraq dünyadakı şərtlər, internet texnologiyaları kiçik bir dünya yaradıb və dominant mədəniyyətlər təbii ki, daha çox say və güclə gələn mədəniyyətlər digər mədəniyyətləri asimilyasiya eləyir. Bu təbiidir.
Yalnız xüsusi dəyərlər sistemini qoruyaraq, yalnız yeniliklərdən standartları mənimsəyib, həm də mühafizəkar bir sistem quraraq qarşılıqlı anlaşma şəraitində ortaya mədəni elementlər qoyan toplumlar var. Məsələn, arzu edirəm ki, bizim toplum elə olsun. Amma konkret olaraq, mən buradan bir siyasətçi kimi də həm də biraz uc ifadə işlədirəm ki, kim istəsə mənlə o polemikaya gələ bilər. Mən də deyirəm ki, məsələn, ittiham eləmirdilər Fuad Qəhrəmanlığını ki, niyə tutaq ki, yoldaşına və ya qızına şiddət göstərir. Mən buradan iddia eləyirəm ki, əgər bir, deyək ki, adamın fəaliyyəti nəticəsində feminist və ya toplumun əsas strukturuna uyğun gəlməyən fəaliyyət nəticəsində əgər həmin adam ailəlidirsə, bu fəaliyyəti həyata keçirəndə onun hansısa kişi qohumuna, yaxınına, fərdinə cəmiyyətdə sosial diskriminasiya baş verir. Siz bundan razısınız da, doğru mu? Yəni, ayrı seçkilik baş verir, hətta linc eləmək, ictimai şəkildə təhqir eləmək. Bu toplumun xarakterində belə bir meyillilik də var. Adətən insanları sındırmaq üçün daha çox şər, şəbədə olmayan şey demək, sındırmaq üçün hər cür vasitəyə əl atmaq. Bu meyillilər də var, kültür olaraq yayğındır. Bir də üstəlik, deyək ki, xüsusi belə bir fəaliyyətlər ortada olanda həmin adam ki, baskılara məruz qalır, bu fərd baskılara məruz qalarkən özünün hansı azadlıqlarını itirir artıq. Razısız da, diskriminasiya onun azadlıqlarını məhdudlaşdırır. İnsan da öz azadlığının məhdudlaşdırılmasına şiddətlə reaksiya verə bilər. Bu, insanın təbii halındadır. Çünki söhbət burada hansısa şəxsin cəmiyyətin fərdləri tərəfindən azadlığının məhdudlaşdırılması, ictimai baskıya, sosial diskriminasiya məruz qalması onu özünü qapamağa məcbur edir. Öz azadlığını özünü məhdudlaşdırır məcburən, daha doğrusu onların baskısı ilə. Və bunu yaradan amil onun qarşısındadırsa, ona onun şiddət göstərməsi təbiidir. Bundan təbii heç nə yoxdur. Ona görə də Fuad Qəhrəmanlının deyək ki, öz evladını yaxşı oxumasını istəməsi üçün özünün də deyək ki, hansısa baskılara məruz qalmamasını istədiyi üçün hansısa formada şiddət göstərməsini belə kimlərisə ortaya düşüb insan haqları, demokratiya, vətəndaşa qarşı bu cür baskı, doğmalarına qarşı və s. bu epitetlərlə bəziyib o istifaya nail olması əslində partiyanın zəifliyidir. Partiya orada müqavimət göstərə bilmədi, dirənişi normal təşkil edə bilmədi. Çünki əvvəldən orada bir yazıldı doğru olmayan məlumatlar. Təbii profil uğurlanır. Məncə birinci məlubiyyət ondan başladı. Bəli, ən yaxşı bizlik düzlükdür fəlsəfəsini testdə təkrarlayırlar. Amma buna əməl eləmək lazımdır. Və bu məsələdə ki, bunlar olmadı. Ardınca da özlərinin yaratdığı zamanında qəhrəmanlar ki, var cəmiyyətdə. Məsələn, Əli Kərimli, bəzi bizim partiya rəhbəri, dostlarımız özlərinin partiyasında, özləri ilə birgə olan hansısa insan həbs olunanda onun həbsdə olduğu müddətdə cəmiyyətdə deyək ki, PR-ını aparmaq, reputasiyasını artırmaqla bağlı xüsusi canfəşanlıq təşəbbüslər eləmirlər. Amma cəmiyyətin içindən bir gənc təcrübəsi olmadan, siyasi prosesləri bilmədən, hələ ali məktəbi belə bitirmədən, birdən siyasi prosesə atılıb, qeyri-adi bir davranış həyata keçirir, həmən lider, həmən o gənci göylərə qaldırır, qəhrəman elan edir. Bütün hər kəsi, troll şəbəkəsini cəlb edir ki, qaldırın onu göylərə. Burada həm fikirləşir ki, burada iki maraq var. Həm özünün həbs olunan muavini və ya müşaviri və ya rəisiyyət heyətinin üzvü hansısa yüksək PR-la, təbliğatla reklam olunarsa, sabah alternativ yarana bilər. Amma bir gəncdir, bilir ki, çox uzağa gedə biləcək deyil, bəlli bir mərhələdə səhvlə verəcək. Amma bunlar bu səhv mərhələsinə gəlirlər, keçirlər və sonra indi hamısı qarşı çevrilibdir bunların özünə qarşı. Məsələn, fikir verin, Əli Kərimliyə qarşı, konkret olaraq AXCP-yə qarşı ictimai sektorda yazılan statusları ki, bu linç kampaniyası ki, getdi, indi hal-hazırda özünün istifasını tələb edir. Onlar kimlərdir?
onlar zamanında haqsız olaraq elə Əlkərimli və Tural şəbəkəsi tərəfindən kişirdilmiş, cəmiyyətə təqdim olunmuş adamlardır. Ona görə də mən həmişə durmadan vurğulayıram ki, böyük siyasət, böyük dəyişikləri həyata keçirmək üçün səmimi komanda lider prinsipi ilə işləmək lazımdır. Lider komanda prinsipi işləmir. Yəni, bir nəfər ortaya çıxıb, mən hər şeyi bilirəm deyə bilməz. Çoxluq bir-birlərinə ideoloji, dostluq, mərhəmət, sevgi bağları ilə, heç olmasa 10-15, nə qədər mümkündürsə, bir komanda oturmalıdır. Bunlar dəyərlərə inanmalıdır ki, məsələn, bizdən siyasətində bayaq dediniz, KXCP-yə keçmişəm. Bəli, mən KXCP-yə keçməşimdə bu amilin ciddi rolu var. Çünki mən Rəcə müxalifətinin aşağı-yuxarı spektrini çox yaxından tanıyıram və hər kəslə bir formada ünsiyyəti münasibətlərim olubdur. Mir Mahmud bəy oturub danışılası, yeri gələndə yumorla, yeri gələndə zarafatla müzakirə eləməyə çox açıq. Bölüşməyi istəyən, o xarakterlə olan, daha çox mənim tez-tez təşkilatladığım bizim yolumuz nədir? Rəsulzadə Elçibəy yolu. Daha çox o yolun standartlarına uyğun, mənəvi yükü daha artıq olan, güvənilər bir mərkəzin başında durmağa layiq bildiyim üçün mən həm də cəbhəçi olduğum üçün elə partiya dəyişən imizim üzərində olmasın deyə ona görə mən buna meyilli oldum və Klassikal Səbəzi Partiyasını seçdim. Zatən bizə də lazım olan odur ki, bayaq dediyim, bütün bu geopolitik maraqlara cavab vermək üçün onlarla bir mədəni mühitdə, diyaloq müstəvisində, həm də millətin haqqını masaya qoymaq üçün həm o insanlara normal mesaj verilməlidir, bir komanda olaraq ortaya çıxıb səmimi hisslərlə demək lazım ki, siz də bu vətənin evladısınız, biz də bu vətənin evladıyıq. Gəlin bu ölkəmiz üçün, bu xalqımız üçün normal bir sistem quraq. Bax, bunun üçün bir komanda olmalıdır və komanda lider prinsipi olmalıdır. Yəni, lider artıq bir funksioner olmalıdır. Ümumi iradəni əldə elədiyi bütün o bilgini, birikimi, akademik səviyyədə, beynəlxalq siyasətlə bağlı, iqtisadiyyatla bağlı yekun xalq dilinə çevirib cəmiyyətə söyləyən funksioner kimi. Amma hər kəsi əzib, hər kəsə özünə xidmət elətdirən anlayış elə hakimiyyətdə də var idi artıq iflas uğrayıb. Müxalifətdə də iflası uğrayıb. Artıq Azərbaycan siyasəti yeni bir mərhələyə qədəm qoyur. Bu mənada, dediyiniz kimi, artıq o masalar, əvvəlki projelər artıq ikinci plana keçdi. Çünki Azərbaycan cəmiyyətində də ciddi dəyişiklik istəyəcək potensial var. İndi, məsələn, deyirlər ki, 28 sentyabr mitingi fiyaskoya uğradı. Amma mən hesab eləmirəm. Çünki aşağı-yuxarı Azərbaycan da ictimai sektorun içində deyək ki, tutaq ki, tanınır siyasətçilər var ki, hər birimiz. Ola bilər o sektorda Əlkərimli əvvəlki dominantlığını itirdi. Amma geniş cəmiyyətin spektri, Azərbaycan müxalifətinin strukturunu yaxşı bilmir. Kim hansı partiyanın sədridir, kim hansı partiyanın üzvüdür, kim hökumətə işləyir və ya işləmir. Fərqi yoxdur. Bütün halda Azərbaycan cəmiyyəti də bir 100-150 minlik mitik potensialı formalaşıb, iddialı deyirəm. Yəni, icazə veriləcəyi təqdirdə Azərbaycan xalqı o mitingi kimin təşkil eləməyindən asılı olmayaraq o mitingə çıxmağa meyillidir. Burada həm yeni şərtlər rol oynayır, həm də hakimiyyət 19 yanvarda çox ciddi səhvə yol verdi. 19 yanvar mitingini bilirsiniz ki, indi cəmiyyətdəki iddialara görə daha çox Fuad Ələsgərov və Mədət Quliyev daha çox bu icazənin verilməsi və prosesin yönləndirilməsi ilə bağlı təkliflərlə çıxış elədilər. Ardınca da hakimiyyət özü ciddi səhv elədi, cəmiyyətin xeyrini oldu bu səhvlər. Nədən ibarət oldu? Mitingə müəyyən başqa qüvvələr də müəyyən məqsədlər üçün dəstək verdilər. Mitingdə əvvəlkindən müqayisədə izdiham oldu. Ardınca mitinglər qadağan olundu, hakimiyyət isə banklarla bağlı güzəşlərə başladı, əməyəqlərinlə, pensiyaların artımıyla bağlı şərtlər və s. Həm də cəmiyyət ciddi bir mesaj aldı ki, etiraz eləyəndə, say göstərəndə mitikdə hakimiyyət hesablaşmağa məcbur olur və bu həqiqətən də belədir, biz bunu illərlə deyirik. Sadəcə bu praktikanı cəmiyyət yaşadı. Biz də illərlə cəmiyyətə deyirik ki, dəyişiklik eləmək istəyirsənsə, milli iradə kimi bir güc olaraq daim ortada ola biləcəyi göstərməlisən ki, cəmiyyətin içində bütün siyasətçilər fırıllaq deyil.
siyasətlər və hakimiyyətə işləməyinə və ya işləməməyinə, agent olmağına və ya olmamağına görə müəyyənləşmir. Vicdanlı insanlar var bu ölkədə. Bu millət üçün, bu vətən üçün iş görmək istəyən insanlar var. Yalnızca fərdi maraqları fikirləşib cəmiyyəti linc eləmək, atmaq, aldatmaq, dostunu aldatmaq, yaxınını aldatmaq və s. bu meyilli, negativ xarakterli insanlar var. Cəmiyyətin bütün potensialında yaxşı insanlar var, amma milli iradə ortada olmalıdır ki, həm cəmiyyətin içində, həm müxalifətin içindən, həm hakimiyyətin içindən normal, səviyyəli insanlar bir araya gəlmə mexanizmləri yaradıb normal sistem qursunlar. Sahib bəy, Fuad Qəhrəmanlı məsələsində tamaşaçılarımızdan biri belə bir sual verir ki, yaxşı, deyək ki, AXCP timsalında belə bir iddialar var ki, bu qurulmuş bir, AXCP-yə qarşı qurulmuş bir tamaşa idi və belə deyim, bu miting öncəsi AXCP-ni gözdən salmağa hesablanmış bir addım idi. Amma bir şey var ki, nəzərə almırlar ki, söhbət Fuad Qəhrəmanlının öz qızından gedir. Və burada belə bir sual meydana çıxır. Yaxşı, hakimiyyət tərəfindən kiminsə ailəsində və ya kiminsə başına belə bir iş gəlsə idi, müxalifət buna necə reaksiya verəcəkdi? Yox. Təbiidir, burada da, məsələn, müzakirələr əslində iqtidar və ya müxalifət arasında getmir ki, məsələn, bu konkret bu halda müzakirələrdə həm iqtidarın, deyək ki, mediyası və ya nəzarətində olan troll şəbəkəsi, həm müxalifətin bir hissəsinin nəzarətində olan şəbəkələr, həm siyasətçilər özlərinin maraqlarına uyğun qeyri-adi bəyanatlar falan səsləndirdilər. Kimlərsə siyasi dividend götürdü, kimlərsə kimləri əzmək istədi, qisas almaq istədi və s. Amma söhbət ondan gedir ki, mənim diqqətini çəkmək istədiyim məsələ ondan ibarətdir ki, bu cür bəsit, əslində heç bir elmi, dərin potensialı olmayan, cəmiyyətdə ciddi dayaqları olmayan, müzakirələrdə, polemikalarda ciddi argumentləri, tezisləri olmayan insanlar ictimai rəy müəyyənləşdirib, ölkədə güya inqilab edəcək partiyanın sədr müavinini istifaya göndərməyə məcbur eləyə bilirlər və üstəlik sədrin özündə istifasını qoyurlar və reputasiyasına da ciddi zərbə vura bilirlər. Bu ona görədir ki, qarşı tərəf çox zəifdir. Yəni, ortada bir sistemli partiya işi, gerçək mübarizə, səmimi komanda mühiti, səmimi dostluq mühiti, ideoloji baxışlara görə ayrı olanların sərbəst fəaliyyət göstərəcəyi mühit. Tənqidlərə dözümlülük. Tənqidə dözümlülük və s. Bir dost ortamı, normal hüququn işlədiyi ortam olsaydı, mexanizm olsaydı, bu cür təsirlərlə və bu cür heç də xoş olmayan reputasiyalı adamların ictimai şəkildə linc etməsi ilə bu durumlara düşülməzdi. Yenə yanlış idarə etmədədir və cəmiyyətin də özü buradan bir nəticələr çıxarsın ki, cəmiyyət böyük dəyişikliyi eləmək üçün ayrı-ayrı bir fərdə də özünü bağlaması ona əlavə risklər gətirir. Çünki həmin fərdin başında çox iş gələ bilər. Proses durmamalıdır. Cəmiyyət maraqlı olmalıdır ki, özünün dəstəyini harada bayaq dediyim lider komanda prinsipi işləyən mexanizmlərə yox. Daha çox komanda lider prinsipi işləyən mexanizmlərə staf gələsin, özünün dəstəyini göstərsin. Orada bir birlik var, səmimi mühit var, inandığı mərkəzə. Amma ümumən cəmiyyətin potensialını göstərmək baxımından, istənilən təşkil olunan etiraz aksiyasına cəmiyyət çıxıb mitinqlərdə iştirakla bu xalq özünə bacarıqlar qazanmalıdır, vərdişlər qazanmalıdır. 10 il sonra, 15 il sonra da miting etirazın çox unikal, effektiv bir formasıdır və konstitusiyada da bizə o imkan tanınır, sərbəst toplaşma hüququ. Səhəb bəy, bir axı siz qeyd etdiniz Hacı Abdülün rəvvət fəlsəsi, Ayaz Mütəllibovun. Son günlər bu çox danışılır, müzakirə olunur. Etibar Məmmədov bir ara siyasətə qayıdacağı xəbərləri yayıldı, sonra sakitliyi oldu. Əli İnsanovdan bəyanat oldu. Bu günlərdə ən son Eldar Namazovun belə deyim, siyasətə yenidən qoşulması xəbəri gəldi və ümumiyyətlə bu prosesləri, bu reabilitasiya adlandırdığımız prosesləri
həmin o klanlar arası qarşı durmanın növbəti etapı kimi qiymətləndirmək olarmı? Təbii ki, Azərbaycanda hələ sağlam siyasi mühit yoxdur ki, müxtəlif bəyanatlardan, müxtəlif adamların hansısa yeni fəaliyyətlərindən təbii ki, uzağa gedən nəticələr çıxartmağına dəyər. Amma bütün hallarda Azərbaycan cəmiyyətinin nə qədər yetkin, məsələn, Etibar Məmmədovun Azərbaycan siyasətinə qayıtmasını xüsusi əndişə ilə və ya aqressiya ilə də qarşılamaq lazım deyil. Etibar Məmmədov da bu ölkənin dəyərlərindən biridir, xalq hərəkatının iştirakçısıdır, ciddi təcrübəyə malikdir, cəmiyyəti bilir, siyasəti bilir, qlobal siyasətin şərtlərini bilir, uzun illər bu prosesin içində olub. Onun əgər ölkədə siyasi mərhələ, yeni bir siyasi mərhələyə keçid baş verirsə, bu mərhələdə Eldar Namazov da o cümlədən, bütün siyasətçilərin potensialı çatacaq, ümumi işə pozitiv fayda verə biləcək potensialda bütün insanların prosesə gəlməsi normal haldır. Bayaq qeyd elədim, yenə deyirəm, çatmayan nədir bu ölkədə bu xalqın bu sərvətlərindən həm qərbə də pay var, Rusiya da pay var, hər kəsə də pay var, amma Azərbaycan xalqına demək olar pay yoxdur. Məsələni bu kontekstdə yanaşıb, bu ölkənin insanına normal yaşam yarada biləcək standartları tətbiq eləmək lazımdır. Bunun yolu siyasətdə bir müddət sonra kim insansısa liderin ətrafında birləşməkdən keçəcəkdir, ola bilər və ya bütün sistemin dağılıb parlamentar sistemə keçməyi ilə ola biləcəkdir və yaxud deyək ki, hansısa inqilabı prosesindən olacaqdır və yaxud böyük hakimiyyət və müxalifət arasındakı koalisiyadan olacaqdır və ya hakimiyyətin bir namizəd ətrafında normal birləşib müxalifətlə hansısa böyük bir koalisiyası nəticəsində olacaqdır. Bütün hallarda arzu olunan odur ki, bu ölkədə mədəni siyasi mühit, münasibətlər sistemi formalaşsın və elitar səviyyədə oturub bu ölkənin problemini, bu hamımızın vətəninin problemini çözə bilək. Elə bu məqamda düşüncə mərkəzləri ilə bağlı sualım olacaq sizə. Düşüncə mərkəzləri yaradılır, amma onun bir effektivliyini biz görmürük. Bunun səbəbi nədir? Yəni, konkret parça-parça, yəni ayrı-ayrı qurumlar yaratmaqdansa tam olaraq bütöv bir qurum mu yaranmalıdır? Təbii, o da biz onu mərhələlərlə əldə eləyəcəyik. Məsələn, tutaq ki, deyirsiniz, indi Səbəhin rəhbərliyi ilə Milli Strateji Düşüncə Mərkəzi var, bütün Azərbaycan ocaqları var, yeri gəlmişəm, mən də oradayam. Bir sıra adını indi unutduğum Eldar Namazovun yaratdığı var. Bütün hallarda burada hər bir mərkəzdə yetkin insanlar var. Çox təəssüf ki, indi uzun zamanlar bu siyasi proseslər fərdlər arasında hansısa ziddiyyətlər yaradıb, deyək ki, Qarabağ məsələsi ilə bağlı çoxlu təşkilatlar var və s. Amma ağlın yolu birdir. Bax, məsələn, bayaq sadaladığımız məsələlər baş verdikcə, artıq bu hansısa fərdlərin, xilaskarların və s. məsələləri bitəcək. Haray, qışqırıq, bəzən qışqıranların özünü onlardan daha bətər qışqıranlar tərəfindən susturulduğu bir mühit, bir dincələcək, bir ayılacaq, görəcək ki, artıq sağduyu ilə səmimi oturub bu ölkəmizin problemlərini səmimi müstəvidə həll eləmək lazımdır. Bu, o zaman düşüncəyə ehtiyac olacaq. Artıq o dediyiniz qurumlar daha çox o yöndə. İndi bununla bağlı Emir Mahmud bəyin dəvəti var. Ayın 28-də, saat 12-də KXCP qərargahında. İndi yəqin ki, bizim proqram ona kimi yayımlanacaqdır. Mən buradan bir daha müraciət edirəm. Mitingə əgər icazə veriləcəksə, mən ilk növbədə bizim cəmiyyətini səsləyirəm ki, o mitingdə iştirak eləmək lazımdır. Bayaq qeyd elədiyimiz məsələlərə görə bu ölkənin vətəndaşları sərbəst toplaşma hüququnun mahiyyətini bilməli və onu etiraz kimi əlində mexanizm olaraq yaradıb zaman-zaman istifadə eləməlidir gərəkli situasiyalarda. Bu mənada mən 28 sentyabr mitinginə razılaşdırılacağı təqdirdə insanları orada kütləvi iştirakçı, mitingin kimi təşkil eləməyindən asılı olmayaraq, kütləvi iştirakçı çağırıram. Bu bir.
2 həm də 28-də saat 12-də Klasik Xalq Cəbhəsi Partiyasının qərargahında Mir Mahmud bəy özünün Facebook səhifəsindən statuslayaraq əsilzadələr, halalzadələr, bəyzadələr, bütün insanlar bu ölkənin haqqında düşünən bütün vətəndaşlar, siyasətçilər, nəsə demək potensialı olan hər bir kəsi o da səmimi bir masaya dəvət edib. Və mən də fürsətdən istifadə edib Azərbaycan siyasi spektrinə, ictimai fəallara müraciət edirəm ki, heç kimin dominantlığında və ya patronajlığında həyata keçirilməyən bir prosesdir. Oturaq, müzakirə edək, ağlımızı ortaya qoyaq, bildiklərimizi ortaya qoyaq, çıxış yollarını ortaya qoyaq və ortaya gerçəkdən bu ölkə üçün faydalı bir platforma fikirləşib tapaq və cəmiyyətin də ciddi bundan bağlı sifarişi var. Çünki cəmiyyətin də ən aparıcı sözlərdən biri də odur ki, bilirik, sistem yaratmazdır, amma kimin arxasıca gedək və ya kimlərin arxasıca gedək. Biz cəmiyyətə həm mesaj verək ki, kimlərin arxası ilə getmək lazımdır, həm də kimlərin arxası ilə getmək lazımdır çoxluğun, həm də üstəlik cəmiyyəti alternativlər təklif eləyək, onu kollektiv, kollegial ağılına. Səhəb bəy, təşəkkür edirəm vaxtlarınız bizə. Çox sağ olun, təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin qonağı, keçmiş vicdan məhbusu, müstəqil siyasətçi, hal-hazırda isə Klassik Xalq Cəbhəsi Partiyasının üzvü Sahib Kərimli idi. Sağ olun, salamat qalın.